Salam əziz şagirdlər, dəyərli olimpiadaçılarımız, yarım finalçılarımız, kanalımızın izləyiciləri, kanalımıza abunə olaraq və olmadan da izləyən və oradan faydalanmağa çalışan əziz biologiya sevərlər. Sizə söz verdiyim kimi bugün bu videoda deməli 2022-23-cü il Respublika fən olimpiadalarının biologiya üzrə olan suallarının, daha doğrusu yarım final turunun suallarının yuxarı yaş qrupları üçün olanlarını izah etməyə çalışacağım. Daha doğrusu hamısını izah etməyəcəm, çünki bunların böyük əksəriyyəti aşağı yaş qruplarında olduğuna görə o sualların üzerinde dayanmayacağım. Hansılar ki yox idi, onların üzerinde dayanacağım. İlk olarak burada sizinle ikinci sualdan başlayalım. Deyir ki, buğda bitkisinde xlorofil görünen işıq spektrinin uzun dalgalı ve kısa dalgalı sahələrində işıq şüasına udur ve fotosintez intensivliyi maksimum olur. Burada uzun dalgalı ve kısa dalgalı niye verirler uşaqlar? Çünkü demeli, aslında evvelce bir iki kısa dalgalılar gelir, sonra getirdikçe dalga uzunluğu artır. Ve bu da hardan değişir? Bənövşəylərdən, ultra bənövşəylərdən başlayıp infraqırmızıya kadar değişir. Və bu bənövşədən sonra demək göyə keçir, bildiyiniz kimi daha qısa dalğalıdır. Uzun, yəni qırmızıya doğru getdikcə uzun dalğalı olur. Və biz də sizinlə bilirik ki, burada bir ikisi deməli ümumiyyətlə yaşıl bitkilər ən çox deməli yəni yaşıl spektrdən sağa və sola doğru getdikcə onlarda fotosintezin intensivliyi artır. Nəyə görə olur? Çünki bildiyimiz kimi xlorofil pigmenti yaşıldır. Yaşıl bu demək ki, yəni o yaşıl işığın yaşıl spektrini əks elətdir. Yəni onu uda bilmir. Uda bilmirsə demək yaşıl işıqda minimum deməli fotosintez edə bilir. Və yaşıldan uzaqlaşdıqca deməli artıq onun işığı udma qabiliyyəti artır və artdığına görə də deməli fotosintezin sürəti də nəyəmiş olur, intensivliyi də artmış olur. Və bu da deməli, qısa dalğalı olaraq deməli, biz sizinlə göyə götürürük uşaqlar. Uzun dalğalı olaraq isə deməli nəyə götürəcəyik? Uzun dalğalı olaraq isə deməli götürəcəyik sizinlə qırmızı şüaları. Qırmızı şüaları götürürük. Deməli, burada nə yazdıq? Bunu yazdıq. Yəni bura yazırıq qırmızı. Qırmızı. Bura isə yazırıq göy. Deməli, ona görə də A variantını götürürük. Əgər valideynlərin genotipi gördüyünüz kimi burada 5 tane əlamət verilib uşaqlar. Birinci genotipdə A, B və deməli Y var, Y əlamətləri heterozigotdur. C resesiv deməli homozigot, D isə dominant homozigotdur. İkinci valideyndə isə gördüyünüz kimi A, C, D əlamətləri heterozigotdur. B əlaməti deməli dominant homozigot, Y əlaməti isə resesiv homozigotdur. Və soruşur ki, onların övladlarının deməli 4 əlamət üzrə heterozigot və yalnız sonuncu, yəni Y əlaməti üzrə dominant homozigot genotipli olma ehtimalı neçədir? Heç düşünmədən, heç nə hesablamadan 0 seçir uşaqlar. Çünki gördüyünüz kimi burada valideynlərindən birində genotipin resesiv homozigot olması artıq burada deməli dominant homozigot genotipin üzə çıxmaq ehtimalını 0-a endirir. Ona görə sizinlə burada A variantını seçirik. Sonra deməli keçək 5-ci bu suallar işləmiş uşaqlar sizinlə və deməli baxaq görək hansı suallarla. Bu suala gəlin baxaq. Deyir ki, əgər populyasiyada müəyyən genotipin rast gəlmə tezliyi Hardy-Weinberg bərabərinə uyğundursa, bu populyasiyada homozigot fərdlərin maksimal rast gəlmə tezliyi necədir? Biz sizinlə bir inşallah, biz sizinlə genlərin rast gəlmə tezliyini biliriz ki, P üstə gəl Q bərabərdir 1 şəklində. Yəni, cəmi 1-ə bərabər olmalıdır. Yəni, buradan tutaq ki, birini 0,1 götürsəz, o birisini alacaq 0,9 olacaq. Birini 0,2 götürsəz, o birisi 0,8 olacaq. Belə gedir və ən nəhayətdə deməli tutaq ki, bunun biri 0-a gəlib çatanda, biri 1 olanda o birisi nə olmalıdır? O birisi 0 olmalıdır. Yəni, bu o demək ki, əgər populyasiyada bir genin rast gəlmə tezliyi tam olarsa, yəni 1-ə bərabər olarsa, bu o demək ki, o populyasiyada artıq başqa, deməli, digər gen olmadığı üçün oradakı, deməli, genotiplərin hamısı necə olacaq? Deməli, homozigot olacaqlar. Bu, deməli, dominant homozigot da ola bilər, eyni zamanda resesiv homozigot da ola bilər və beləklə də bir genin maksimal, ya da doğrusu bir homozigot fərdlərin maksimal rast gəlmə tezliyi 100-ə bərabər, 100%-ə bərabər ola bilər. Çünki genlərdən hər hansı birinin rast gəlmə tezliyi, deməli, 1-ə bərabər ola bilər ki, yəni bəzən, deməli, ola bilsin ki, belə hallardan ola bilər. Sonra, deməli, burada, deməli, 15-ci sualda bir şey demək istəyirəm sizə. Deməli, əslində bunu işləmişik, amma burada bir şey də deyirəm sizə. Burada tiroksin hormonu nəyə görə götürüşə olar? Çünki tiroksin hormonu bu amin turşu tərkibli deməli, hormondur. Deməli, ona görə də o, yəni bu bizlər zülaldır, uşaqlar, zülaldır. Amma bu isə nədə? Bu isə amin turşu tərkibi olduğuna görə həzm sistemdə artıq parçalanmağa məruz qalmır və deməli, birbaşa yolla oral dedikdə də ağızdan qəbuldan söhbət edir uşaqlar. Bildiyiniz kimi ağızdan, məsələn, belə deyək də, insulin niyə ağızdan qəbul edilmir? Çünki insulin bir zülal kimi ağızdan qəbul edilmir.
olduqda o amin turşuları parçalanıb o şəkildə keçəcək. Bunu isə amin turşulardan mədəaltı vəzmi sintez edə bilsəydi, insulinə heç ehtiyacımız olmaz bizim. Ona görə də onu qana yerdilə bildiyiniz kimi. Tiroksin isə, yəni keçən ilə bunu qeyd eləməmişəm, tiroksin bu deməli bildiyiniz kimi qalxana bənzər vəzin hormonudur və onu deməli həb şəklində udmaq mümkündür. Çünki o amin turşu tərkibidir. Bunu da bir qeyd edeyim ki, sizə burada uşaqlar, yəni belə deyək də, sizə aydın olsun. Sonra deməli keçək nəyə? Keçək hansı suala burada? Aha, 21-ci sual. Yaxşı sualdır bu da, qəşəng sualdır. Bir gen nukleotid ardıcılığı bir neçə nukleotidin delesiya mutasiyasına məruz qalmışdır. Delesiya nə deməkdir uşaqlar? Delesiya demək ki, yəni genlərdən biri, yəni amin turşulardan hər hansı birini ifadə edən triplet o da nə etmişdir? Yoxa çıxmışdır. Bir neçə nukleotidin delesiya mutasiyasına məruzdur. Və deməli gördüyünüz kimi burada deməli ardıcılıqda nə etmişdir? Triptofan bitmişdir uşaqlar. Baxın, ikinciyə baxsanız burada triptofan yoxdur. Və deyir ki, aşağıdakı sxemdən istifadə edərək mutasiyadan sonra kodonun nukleotid ardıcılığını müəyyən edin. Biz də sizinlə gəlin baxaq nə edin. Bunu necə müəyyən edəcək uşaqlar? Bildiyimiz kimi kodon deyirsə məlumat orientasiyasına söhbət gedir. Yəni burada uraselləri görməniz təcrübi olmamalıdır. Kod DMT-dədir, kodon məlumat orientasiyasının, antikodon isə bildiyiniz kimi nəqliyyat orientasiyasında olur. İlk götürəcəyimiz deməli nukleotid, bax bu olacaq uşaqlar, yəni mərkəz dairədəkilər olacaq, yəni 4 dənə. Daha sonra götürəcəklərimiz bu olacaq uşaqlar və deməli 3-cüyə götürəcəyimiz isə bu dairədəkilər olacaq. Və beləliklə baxırıq, əvvəlcə nəyə götürürük? Əvvəlcə gördüyünüz kimi glisindir. Glisində baxırıq, sitazin, adenin və ya guanin olmalıdır ya da adenin olmalıdır. Variantlara gəlmək uşaqlar, gördüyünüz kimi variantların hamısında nə var? Sitazin, adenin, guanin var. Bunu biraz kiçildim. Sual tam görmək mümkün olsun. Deməli, ikinci nədir uşaqlar? İkinci gördüyünüz kimi glutamindir. Glutaminə gəlin baxaq. Glutamin nədir? Burada gördüyünüz kimi. Nədir? Guanin, adenin. Ya guanin olmalıdır ya da adenin olmalıdır. Gördüyünüz kimi guanin, adenin, guanin verilir. Deməli, o zaman bunu yazdıq. Üçüncüyə baxırıq fenilalanin. Fenilalanin də budur uşaqlar. Urasil, urasil, ya urasil ya da sitazin. Artıq adenə keçinə gördüyünüz kimi leysin ifadə edin. Urasil, urasil, urasil də ola bilər. Urasil, urasil, sitazin də ola bilər. Baxıq gördüyünüz kimi variantların hamısında urasil, urasil, urasil edilmişdir. Sonra deməli tirazin. Tirazinə baxaq uşaqlar. Tirazin buradadır. Gördüyünüz kimi urasil, adenin ya urasil ya da sitazin. Urasil, adenin, urasili burada görə bilər uşaqlar gördüyünüz kimi. Və üçüncüsü, axırıncısı nədir uşaqlar? Arginin gördüyünüz kimi. Arginin də gördüyünüz kimi iki hissədə var. Demək, onun sitazinlə başlayanı var, bir də adeninlə başlayanı var. Və variantlara baxsanız görərsiniz ki, hər ikisi var. Deməli, bu variantların üzərindən xətt çəkdik uşaqlar, bu variantların heç birisi deyil. Və son iki varianta baxacaq. Deməli, ya sitazin guanin guanin olmalıdır, ya da adenin guanin urasil olmalıdır. Baxırıq. Adenin guanin, biz deməli adenin guanin və urasil götürsək, artıq urasil deməli serinə aid olduğuna görə uşaqlar deməli biz onu deməli götürə bilmirik. Ona görə deməli bu olmayacaq. Adenin guanin urasil olmalı, serin olur artıq. İndi baxaq bu birisinə. Deməli sitazin guanin guanin. Gördüyünüz kimi bu vardı. Ona görə buraya yazılır sitazin guanin guanin. Cavabımız da olur deməli D variantı. 23-cü suala baxaq uşaqlar. Deyir ki, eritroblastos fetalis dönüm və ya yeni doğmuş körpənin eritrositlərinin ananın antitelləri tərəfindən parçalandığı və ya məhv edildiyi xəstəlikdir. Mənfi rezuslu ananın orqanizmi dönün müsbət qırmızı qan hüceyrələrinin təsirinə məruz qaldıqda rezus antitelləri hazırlaya bilər. Əgər ananın qanında RH faktoru müsbət ananda isə, atanın qanında daha doğrusu RH faktoru müsbət ananda isə mənfi olarsa, ikinci uşağın bu xəstəliyə tutulma riski nə qədərdir? Bu xəstəliyin nə demək olduğunu siz bilirsiniz uşaqlar. Bildiyiniz kimi, demək antigen D varsa, deməli qan müsbətdir. Antigen D yoxsa, bu demək ki, plazmada ona qarşı antitellər vardır. Demək bu qan isə mənfi olacaq. Və biz də sizinlə bilirik ki, mənfi qan burada yalnız nə cür ifadə olunacaq uşaqlar? Yalnız resesiv formada, resesiv homozigot şəkildə ifadə olunur. Yəni bu ananın qanı yalnız bu şəkildədir uşaqlar. R şəklindədir. Atanın qanı isə gördüyünüz kimi həm bu şəkildə ola bilər, həm də eyni zamanda deməli bu şəkildə ola bilər. Amma biz bunun hansının dəqiq olmadığını bildiyimizə görə bütün ehtimalları burada nəzərə almalıyıq. Və bunu bir neçə üsulla da hesab. Məsələn, gəlin atanın hər iki genotipini yazaq.
Atan hər iki natifin yazısı aşağıda. Gördüyünüz ki, burada 4 tane allel var. Bu 4 allelden 3'ü nədir? Dominantdır, biri isə resesidir. Yəni, bu 3 allelin düşdüyü qamətlərdən hansı bu deməli, ananın bu deməli allelə qamətlərlə birlərsə, ortalığa çıxacaq nə aşağıda? Ortalığa çıxacaq həm müsbət qanlı uşaq və bu da deməli həm xəstəliyin meydana çıxmasına səbəb olur. Yəni, bu bərabər olacaq 3-ün bir nisbəti. O da nə deməkdir? Bu da 4-də 3 deməkdir. O da neçə faizdir? 75 faiz deməkdir. İkinci bir üsulla hesablaya bilərsiniz, şovlar, siz bunu necə hesablaya bilərsiniz? Yəni, mediyyətdə, əvvəlcə resesivləri tapa bilərsiniz. Resesivləri tapa bilərsiniz. Necə tapacaqsınız resesivləri? Gördüyümüz kimi, buradan resesivin meydana çıxmaq ehtimalı yoxdur. Buradan isə, deməli, bu genotipdən biz tapacaq sizin resesiv ayrı, deməli, genotipin meydana çıxmaq ehtimalını. Bunun özünün əmələ gəlmə ehtimalı nə qədərdir? 2-də 1-dir gördüyünüz kimi. 2-də 1-dir. Və deməli, bu əgər çarpazlaşarsa, deməli, bununla, buradan da deməli, 2-də 1 də buradan əmələ gəldiyinə görə, yəni bu olacaq nə qədər, deməli, 2-də 1 bu, özündən də 2-də 1 el əmələ gələcək, 2-də 1, 2-də 1 vursaq olacaq 4-də 1. Çünki bu çarpazlaşmadan 2-də 1 əmələ gəlir, yəni yarısı heterozigot olacaq, yarısı isə resesiv homozigot olacaq. Bunun özünün də əmələ gəlmə ehtimalı 2-də 1 olduğuna görə biz bunu bu 2-də 1-ə vururuq və tapırıq ki, 4-də 1 hissə nədir uşaqlar? Buna bərabərdir. O zaman 4-də 3 hissə nədir? 4-də 3 hissə dominant alleli daşıyan orqanizmlər olduğuna görə deməli 75% yenə də nə olacaq? 75% deməli olduğun xəstəliklə doğulan uşaqlar xəstəliyə tutulma ehtimalı və yaxud da ki, başqa bir şəkildə yazə bilər uşaqlar. Əgər biz, deməli, əvvəldən götürsək, 4-də 1 ehtimalla bilirsiniz ki, bu genotipin əmələ gəlmə ehtimalı var. 2-də 1 ehtimalla isə bu genotipin əmələ gəlmə ehtimalı. Əgər bu 4-də 1 ehtimal, yəni bu əgər çarpazlaşdırılarsa bununla, tam ehtimal nə olacaq uşaqlar? Tam ehtimal burada bildiyiniz kimi deməli heterozigotlar əmələ gələcək. Amma bunun özü 4-də 1 olduğuna görə uşaqlar biz sizə bunu necə götürürük? 4-də 1 götürəcəyik. Çünki özü 4-də 1-dir. Bura baxdıqda isə gördüyünüz kimi deməli bu özü 2-də 1-dir uşaqlar və çarpazlaşdırsaq əgər bununla o zaman buradan yarısı homozigot olduğuna görə, yəni əgər siz bunu 4-də 2 şəklində yaza bilərsiniz, 4-də 2 şəklində yazsa hesabımız daha rahat olacaq. Və deməli buradan 4-də 1 isə nə olacaq? Deməli 4-də 1 belə olacaq. 4-də 1 isə olacaq, bax bu şəkildə, 4-də 1, 4-də 2. Bunu böyüsə ixtisas eləsək, 2-də 1 olacaq, təzədən bir də ortaq məxrəz tapmalıq, onun gibi tapmaq, elə birbaşa 4-də 2 şəklində yazırıq. Və buradan da 4-də 1 ilə, 4-də 1 er ilə, 4-də 1 deməli er, üstə gəl, buradakı 4-də 1, 4-də 2 er toplası aşağılar. Bu nə olacaq? Bu olacaq 4-də 3, bu da bərabər neçə faiz? 75%. Yəni, bir neçə üsulundan siz bu cavabı burada ala bilərsiniz. Sonra, deməli, keçək 24-cü suala. 24-cü suala deyir ki, verilən biokitlə piramidası üçün doğru mülahizəni seçin. İkinci dərəcəyə konsument gördüyünüz kimi birinci dərəcədən azdır, amma birinci dərəcəyə konsumentlərin sayı piramidada produsentlərdən az olmalıdırsa da, amma birinci dərəcəyə konsumentlərin sayı produsentlərdən çoxdur uşaqlar. Bu, o deməkdir ki, məsələn, A variantına gəlin, baxaq. Produsentlər sürətlə çoxalır və həmçinin konsumentlər tərəfindən tez də istifadə edilir. Biz sizinlə bu variantı doğru variant kimi qəbul edə bilərik. Bilirsiniz, niyə? Çünki əgər produsentlərin sayı az olsaydı, birinci dərəcəli konsumentlərin sayı heç vaxt çox ola bilməzdi. Demək, birinci dərəcəli konsumentlərin kifayət qədər qidası vardır. Kifayət qədər qidası vardır. Kifayət qədər qidanın olması isə o demək ki, produsentlərin əslində çoxalması sürətlidir, amma birinci dərəcəli konsumentlər tərəfindən tez istifadə olunduğuna görə piramidada deməli ola bir kütlə etibarilə aşağıdır. Amma deməli çoxalma sürətlidir. Trofik səviyyə yüksəldikcə biokütlə azalır. Gördüyümüz kimi biokütlə nə eləmişdir? Artmışdır uşaqlar, yəni ikincidə, yəni birinci dərəcəyə konsumentlə burada o deməli qaydanı pozmuşlar. Üçüncüyə baxaq, insanlar ən aşağı trofik səviyyəni təmsil edir, insanlar produsent ola bilməzlər, deməli bu variant yanlışdır uşaqlar. Biokütlənin bu piramidası yosunların təkamülünə uyğundur. Yosunların təkamülündə yosunlar deməli ən aşağıda, yəni yosunların təkamülündə bu cür piramidə yoxdur uşaqlar. Yəni sonra birinci dərəcəyə konsumentlərlə müqayisədə ikinci dərəcəyə konsumentlərə daha çox enerji ötürülür. Bu da yanlış olacaq, çünki gördüyümüz kimi birinci dərəcə konsumentlərin sayı biokütləsi daha çoxdur. Deməli, onlara enerji daha çox ötürülür. Nəyə ki, ikinci dərəcəli konsumentlər. Ona görə də A variantı burada doğru olacaq. 25-ci suala baxaq. Deyir ki,
4 gen A, B, C və D eyni xromosomda yerləşir. Bu xromosomda crossover ehtimalı aşağıda verilir. Və bizə deyir ki, genlərin düzgün yerləşmə ardıcıllığı necədir? Biz sizinlə nə edəcəyik inşallah? Biz sizinlə əvvəlcə ən uzaqda yerləşən genləri tapırıq və baxırıq görür ki, arasında ən çox crossover ehtimalı olan A və C genləri deməli, A və C genləri bir-birindən ən aralıda yerləşən genlərdir. Ondan sonra baxırıq, gördüyümüz kimi B geninə baxırıq. B geninə gördüyümüz kimi C-yə daha yaxındır. Çünki deməli, crossover ehtimalı cəmi 5% deməli, 95% ilişikdir. Deməli, burada isə 16%, deməli 16% crossover eləyə bilirsə, deməli 16% deməli crossover eləyirsə, o zaman 84% ilişikliyi olduğuna görə o zaman nə demək olar? Deməli B geni C-yə daha yaxındır. A'dan isə daha uzaqdadır. D geninə baxırsa ola, D geni gördüyümüz kimi A ilə arasında 7% fərq var, crossover ehtimalı var. C ilə isə arasında 14% ehtimal olduğunu görür. Deməli, o A'ya daha yaxındır. A'ya daha yaxındır. D deməli, B deyətdə, B'dən daha uzaqdadır. O zaman biz sizinlə ardıcılığa baxır. A, D, B, C. Və yaxud da ki, tərsinə çevirsək ola, C, B, D, A. A, A, D, B, C verilmədiyinə görə bizə bunu tərsinə çevirdik. Nə tapdıq? C, B, D, A variantını tapdıq burada. Aşağıdakı nəsil ağacında kvadratlar kişiləri, dairələr isə qadınları ifadə edir. Genetik xəstəlik aşkar edilən insanlar rənglənmiş fiqurlarla göstərilmişdir. Hansı mülahizə bu xəstəliyin ötürülməsini düzgün izah edir? Biz sizinlə buradan avtomatik olaraq nəyə götürəcək uşaqlar? Resessivləri deməli buradan avtomatik olaraq silirik. Nəyə görə silirik? Çünki deməli, əgər bu bir də somatik mutasiyanda buradan silir inşallah. Çünki resesiv nəyə görür inşallah? Çünki əgər bu resesiv olsaydı, istər cinsiyyətlə ilişkili, daha doğrusu cinsiyyətlə ilişkili və ya da ki, atosom resesiv olsaydı, o zaman necə var? Gəlin baxaq, məsələn, əgər biz bunu tutaq ki, cinsiyyətlə ilişkili resesiv kimi götürsəydik, bu da olmaydı bu şəkildə uşaqlar. Yəni, Y-lə ilişkili ümumiyyətlə götürmürəm, çünki Y-də olsaydı ancaq oğlanlara keçmədi, amma gördüyümüz kimi qızlarda da vardır, oğlanlarda da vardır, deməli, bu Y-lə xromosomla ilişkili ola bilməz. X xromosomla ilişkili ola bilməz uşaqlar. X xromosomla ilişkili olsa, o zaman meydana nə çıxacaq uşaqlar? Deməli, belə deyək də, bu və resesiv, daha doğrusu resesiv olarsa. Resesiv olduqda gördüyünüz kimi burada ümumiyyətlə, belə deyək də, istər X xromosomla ilişkili olsun, İstərsə də deməli, belə deyək də, X xromosomla ilişkili olmasın inşallah. Resesiv olduqda deməli, bunun belə deyək də, xəstəliyin üzə çıxmaq ehtimalı olmur. Gördüyünüz kimi, çünki onların ancaq bir dənə genotipi var. Ona görə də xəstəliyin üzə çıxmaq ehtimalı yoxdur. İstər cinsiyyətlə ilişkili olsun, istərsə də deməli, dominant, daha doğrusu autosom resesiv olsun, bu mümkün deyil. Bunu qoyduq bir kənara. Deməli, resesiv ehtimalını qoyduq bir kənara. İndi baxaq sizinlə bu tərəfə. Bu tərəfdən isə biz sizinlə cinsiyyətlə ilişkili resesivmi, yoxsa cinsiyyətlə ilişkili deməli, daha doğrusu autosom dominantmı, yoxsa cinsiyyətlə ilişki dominantlı olduğunu müəyyənləşdirməyə çalışacaq. Gəlin yazaq aşağıda, deməli, əgər bu deməli, belə deyək də, cinsiyyətlə ilişkili bir dominant olsaydı, o zaman, məsələn, bu qızın, belə deyək də, genotipi necə olmalıdır? Qızın genotipi ancaq bu şəkildə olmalıdır. Çünki bu sağlamdır gördüyünüz kimi. Bu da dominant əlamət olduğunu görür uşaqlar, deməli, orada o dominant ailələrdən bir dənəsi olsa bu xəstə olmalıdır. Oğlan isə gördüyünüz kimi ancaq necə olmalıdır? Oğlan da isə bu şəkildə olmalıdır. Yəni ailə şəraitində bu şəkildə olmalıdır. Və o zaman uşaqlar gördüyünüz kimi qızların xəstə doğulma ehtimalı var. Çünki birinin atasına birini alır və xəstə doğulma ehtimalı var. Amma bu oğlanın xəstə doğulma ehtimalı yoxdur. Çünki o yeganə bir dənə X xromosomun anasını alır, bu da sağlamdır. Və o zaman deməli bu ehtimalı biz sizinlə müəyyənləşdirə bilməyik. Və hətta ki, qızların sağlam doğulmaq ehtimalı olacaq. Çünki qızlar mütləq atalarından bir deməli, xəstəlik geni alacaqlar ki, o zaman onlar yanayacaqlar, o xəstə doğulacaqlar. Yəni, sağlam olmaq ehtimalları yoxdur. Ona görə çalar, bu variantda nə elədim? Getdi. İndi gəlsin də sübut eləməyə çalışacaq ki, bu doğrudan da autosom dominant bir xəstəlikdir. Belə ki, əgər siz bura, deməli, autosom dominant olaraq götürsə, bura məsələn yaza bilərsiniz belə. Bunu isə yazacaqsınız, deməli, belə deyək, bu şəkildə yaza bilərsiniz. Nəyə görə tam homozigot yazılır, çünki burada gördüyünüz kimi həm sağlamlar var, həm də xəstələr var, deməli, heterozigotdur. Və baxırıq, gördüyünüz kimi, məsələn, qız atasından, məsələn, da ki, bu geni alsa xəstə doğulacaq. Oğlan da, deməli, atasından bu geni alsa, o da necə doğulacaq, xəstə doğulacaq. Qız anasından, deməli, atasından daha doğrusu, resesiv geni alsa sağlam doğulacaq,
Oğlan da atasının resesifliğini alarsa nenece sağlam da olacak. 11'de cevabımız ne oldu? Autosom dominant olarak dizisinde bunu seçtik. 26. sual buydu. 27'ni işlemişik ve 28'in suala baxdıq. Deyir ki, bitki hüceyrəsinin mitoxondrisində baş verən tənəffüs haqqında hansı münasibət doğru deyil? Asetil koenzim A daxili ve xarici membranlar arasında toplanır. Bu variant doğru olmayacak şeyler. Çünkü bildiğimiz kimi asetil koenzim A bu deməli Krebs siklinin başlangıç bir maddəsidir. Yəni Krebs sikli bununla başlayır uşaqlar. Krebs sikli isə bildiğimiz kimi bu mitoxondrinin matriksində baş verən bir proses olduğuna görə deməli asetil koenzim A'nın daxili ve xarici membranlar arasında toplanması mümkün deyil. Ona görə biz sinifdə A variantını doğru variant, deməli doğru olmayan bir variant kimi qeyd edirik. Demek ki, C'nin artık doğru olduğunu bildiği elektronların taşınma zinciri daxili membranın daxilinde baş verir. Ve demek bizim bildiğimiz kimi elektron taşıma sistemleri hidrojen protonlarını hara taşıyır? Membranın daxilinde taşıyır ve aslında ATP'nin sintezi orada baş verir. Membranlar arasında protonların konsentrasiyası matriksdekinden daha çoktur. Daha yüksek doğru olacak şeyler. Yani biz sizinle bir iki edərkən protonlar hara çıxırdı? Membranlar arası sahəyə çıxırdı və daha sonra ona elektron daşıyıcı sistemlə deməli matriksin daxilinə keçirdi və deməli burada membran daxilinə keçirdi və burada deməli yanan yüksək enerjidən də ATP sintezi olundu ki, ATP-in bu sintezdə xemi osmoz, yəni oksidativ fosforilasiya yolu ilə baş verdiyinə görə bu variantların hamısını alacaq uşaqlar doğru olacaq. Və deməli baxırıq 30-cu suala. 30-cu sual deməli belə deyək ki, bizim 2020-ci ildə yaşadığımız və 2020-2021-ci ildə yaşadığımız böyük bədətə stresin nəticəsi məhsulu olaraq meydana çıxır. Buradan konkret olarak bildiklerim nələrdir inşallah? Pfizer'i bilirəm, çünki Pfizer'i 3-cü dozada vurdurmuşam. Deməli və bir də deməli Çin istehsalı olan digər bədətə 2 doza ondan vurdurmuşam. Bir dozada Pfizer vurdurduğuma görə bunlar haqqında məlumatım var. Deməli bildiyimiz kimi Pfizer bu məlumat əlintisinə əsaslanmış olar. Yəni bunu konkret olarak bilirdim. Amma digərlərini araşdırmaq məcburiyyətinə qaldım. Çünki düzünə qalsa maraqlanmamışdım onlarla. Yəni keçsəydim yəqin ki mən də sizinlə atıb tutmalı olacaqdım burada. Amma ən azından burada deməli bir doğru cavab olduğuna görə deməli A3-ü seçməklə doğru cavabı yəqin ki tapacaqdım. Burada D variantını seçdik. Onu da qeyd edeyim. Yuxarı yaş qrupunun suallarını izah oldu. Ümid edirəm ki buradan da hansısa bir məlumatları sizə çatdıra bildim. Beləliklə sağ olun. Bu gözləmə müddətini sizə səbirlər arzulayıram və hər birinizə xoş xəbərlər eşitmək diləyirəm. Növbəti videolarda görüşənə qədər.